Salam, Real Interview efir dedim. Bildiğiniz kimi Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə Azərbaycanda yeni public hüquqi şəxs yaradıldı. Bu Qarabağ Dirçəliş Fondudur və Dirçəliş Fondunun Müşahidə Şurasına ölkənin ictimai, siyasi və mədəni həyatında fəal şəkildə iştirak edən 9 üzv daxil edilib, yəni bu fərmanla təsdiq edilib və biz hal-hazırda Müşahidə Şurasının üzvlərindən biri, Respublikanın xalq artisti, Bakı Musiqi Akademiyasının rektoru Fərhad Bədəlbəyli ilə söhbət edəcəyik. Fərhad müəllim, hər vaxtınız xeyir. Salam əleyküm. Fərhad müəllim, əvvəlcə gəlin bu fərmanın zəruri və vaxtında verilməsi ilə bağlı məqamlara toxunaq. Orada qeyd olunub ki, Qarabağın bərpası, yenidən qurulması, hətta yerli yox, xarici sərmayələrin də bura cəlb olunması mütləq amillərdən biridir. Bu cəmiyyətsiz düz deyirsiniz. Çünki ermənilərin bir fondu var, Ayastan. Bu Ayastan fondu bu 30 il ərzində məhz bütün dünyada bütün erməniləri birləşdirib böyük bir fond yaradıblar. Və faktiki olaraq Dağlıq Qarabağda bu illər ərzində, Gəlbəcərdə də, Zəngilanda da bütün bu evlər ki tikilib, bu məhz bu fondun deməli işidir. Və əlbəttə mən istərdim ki bizim fondumuzda bütün azərbaycanlılar iştirak eləsinlər. Nəinki azərbaycanlılar, azərbaycanlıların dostları. Gəlin açıq deyək, biz xristiyan din ocaqları bərpa eləyirik, düzdürmü? Əlbəttə, multikultural dəyərlər var. Bizdə o siyasətdir. O siyasəti biz də gözləyirik ki, o bizim dostlarımız dəfələrlə Azərbaycana gəlirdilər. Azərbaycanın çörəyini yeyirdilər. Bizi təbliğ edirlər, çox sağ olsunlar. Amma daha fəal iştirak eləsinlər. Çünki bu fond çox vacib, bu tarixli bir hadisədir. Mənim yadımdadır, hörmətli cənab prezident çıxış eləyəndə dedi, Şuşa, sən azadsan, biz qayıdırıq, biz səni dirçəliyəcəyik. Bu dirçəliş məsələsində, mən açıq sizə deyim, bu dirçəliş proyekti biz müharibədən də əvvəl biz onu müzakirə eləyirdik. Çünki bilirdik. Hətta müharibədən əvvəl əlbəttə. Bəli, bir il bundan qabaq, iki il bundan qabaq. Hörmətli cənab prezident icma ilə görüşəndə Qarabağ bizim azərbaycanlıların icması, Qarabağ icmanın iştirakçıları ilə görüşəndə biz onu fikirləşirdik və deyirdik, bəs sonra nə olacaq cənab prezident? Biz orada olacaq, sonra bəs nə olacaq? Yəni, hər gözləyin, bu olacaq. İndi başladı, əvvələ yol Füzulidən Şuşaya yol tikinti başladı. Dərhal verildi həmin. Dərhal. Bizim bəzi orqanlarımız Şuşaya getdi, orada məskunlaşdırdı. Və mən sizə deyim, bəzi adamlar istəyirlər ki, tez olsun. Necə tez? 30 il ərzində bütün bir ev, sağ ev qalmayan bu Ağdam, Füzuli, bunu bərpa eləmək üçün əlbəttə illər lazımdır. Və mən çox şadım ki, bu müşahidə şorasının üzv olmaq həm də əlbəttə böyük şərəfdir. Amma o bir tərəfdən böyük ömrü məsuliyyətdir. Və məncə biz alimlə bir yerdə mənim sənət dostum, o da o şuranın üzvidir. 9 üzvdən bizdən bu mədəni proqramları fikirləşməliyik. Mədəni proqramlarla, festivallarla, hansısa bir teli viktorinalarla pul qazanaq bu fond üçün. Təbliğ eləyək ki. Yəni, mədəni sahədə də bir növ... Bəli, əlbəttə. Çünki o fondun üzvləri, məncə rəhbər də olacaq, Mikail Cabarov, Muxtar Babayev kimi, onlar nazirlərdir. Bu iqtisadiyyat problemləri, ekoloji problemləri, onlar əlbəttə var. Amma orada gəlin etiraf eləyək ki, nə qədər musiqi məktəbləri dağıldı, sənət ocaqları, teatrları, bunu hamısı bərpa eləmək lazımdır axı. Biz istəməzdik ki, ancaq və ancaq orada iqtisadiyyat olsun və ya kənd təsərrüfat olsun. Axı, bu şəhərlərdə teatr da var idi, musiqi kollecləri də var idi,
rəsmi qarilera da var idi. Yəni bu abhavanı biz yenə bərpa eləməliyik. Bax, Fərhad müəllim, musiqi festivalının rəhbəri kimi, Qəbələ musiqi festivalının təşkilat komitəsi rəhbəri kimi, ümumiyyətlə bax bu festival Azərbaycanın əlaqələrini daha da genişləndirdi xaricdə. Söhbət təkcə sənət adamlarından getmir. Varlılar da yəqin ki gəlirdi. Əlbəttə. Yəni belə deyək də kapital qoymaq istəyən insanlar da. İndi bu festivalın hüdudları çərçivəsində məsələn əlaqə yaradılacaqmı tutaq ki hansısa bilmirəm məşhur tutaq ki zəngin insanlarla yaxud Azərbaycana maraq göstərən insanlarla hansı ki gəlirdilər yayda Qəbələdə iştirak edirdilər. Varmı belə fikirlər yoxsa yəni var biz Polad müəllimlə çox danışırıq bu günlər ərzində və Harı Bülbül festivalını bərpa eləmək üçün Əlbəttə, bu festivala ən tanınmış xalq musiqisi ilə məşğul olan, folklorla məşğul olan ansambullar var. İrlandiyadan məşhur ansambul, Türkiyədən, Amerikadan. Çünki vaxtilə ora bütün dünyadan ansambullar gəlirdilər. Hələ 89-cu ildə, axırıncı festival alanda bu böyük bir fürsətdir. Amma adi festival yox. Biz fikirləşməliyik bu festivalın çərçivəsində hansısa bir kampaniya aparaq, maliyyə problemləri də həll edək. Ödənişli tutaq ki, üzv olmaq xaricə. Əlbəttə, hansısa bir yeni formaları fikirləşməliyik. Bu qazanmaq lazımdır, açıq deyək. Burada bir şey, bizim vəzifəmiz bu qazanmaq, bu fonda vəsait toplamaq. Hansı bir formadan asıl olmayaraq və alimin adı bütün dünyada da məşhurdur. Bəlkə o Yoyoma məşhur vilançel çalan gələcək və Leyli Mecnunu orada onların xüsusi bir Leyli Mecnun proqramı var. Oradan yığılan pul gəlir. Oğlan yığılan pul ora gedəcək. O fonda gedəcək. Və bu bütün o mədəniyyətlə bağlı olan proqramları biz fikirləşərik və əlbəttə məncə bütün musiqiçilər, bütün sənət adamları, nəinki musiqiçilər, rəssamlar, heykəltaraşlar, çalışın, Şuşa necə olacaq gələcəkdə? Aha. Bu bizi çox narahat eləyir. Çünki Şuşanı vaxtı ilə, Sovet vaxtında xruşovkalar deyirdilər. Mənasız, simasız binaları çox tikiblər. İndi qalıb orada çox istəyirətin. Bəzi qalıblar. Mən bilmirəm, əlbəttə. Amma məncə dünyada bir müsabiqə elan elətmək, siz Şuşanı necə görürsünüz? Bu bütün dünyanın ən məşhur arxitektorlar, memarlar burada iştirak eləsinlər. Yəni, Şuşaq ətrafında, Qarabağ ətrafında böyük bir təbliğat kampaniyanı yaratmalıyıq. Ermənilər vaxtı ilə bunu bacarırdılar. Biz onlardan 5 qatda işləməliyik, daha da ciddi, daha da dərin düşünməliyik, nə edə bilərik. Və bu proqramların üzərində əlbəttə bir şey, çünki iqtisadiyyat əlbəttə biz iqtisadçı deyirik, amma hər bir manata biz nəzarət eləyəcəyik. O etiraf eləyirəm və deyirəm. Necə fərçlənəcək? Necə? Cəmaat da bilməlidir. Bir məktəbin də şagirdi 10 manat versə də, o 10 manat bizim üçün çox qiymətlidir. Əlbəttə. Və o bilməlidir, 10 manat hara getdi. 10 manat, aha. Və əsas məsələ odur, şəffaflıq. Artıq yəni, hər bir xərcin öz istiqamətləri konkret şuranın nəzarətində olacaq. Əlbəttə. Və Fərhad müəllim, əlbəttə ki, Azərbaycan xalqının bu cür fondlarda son bir ildə bir təcrübəsi yarandı. Məsələn, siz həm də koronavirus və mübarizəyə dəstək fondunun iş müsaidə sonrasındasınız və əlbəttə ki, orada da müşahidə olunurdu insanların birliyi və əlbəttə burada da o biz birliyi görəcəyik şübhəsiz. Bundan əvvəl yaşat fondu yaradılıbdır, bilirsiniz. Və bu artıq növbəti, yəni artıq bu təcrübələr bir növ birlik nümayiş etdirən bir xalqın belə deyək, bu fondun fond forması dünyada çoxdan istifadə olunur. Bu çox yaxşı bir. Həm də burada bir həmrəylik. Əlbəttə, əlbəttə hər bir insan orada iştirak eləyir. Və hər bir insanın adı da olmalıdır. Hər bir insan hiss etməlidir ki, mən bu proqramda iştirak eləyirəm. Yenə deyirəm, uşaqdan başlayaraq da bizim ağsaqqallara qədər. Bu çox vacibdir və məncə bu tarixli bir sərəncamdır. Biz doğrudan yuxuda görürdük, biz Şuşada olacaq, olmayacaq. İndi yuxuda görürük, Şuşanı necə tikəcəyik, necə bərpa eləyəcəyik. Gözəl bir proqram. Yəni, Azərbaycan o
parlaq qələbədən sonra yeni bir qələbə qazanmalıdır. Yeni bir dikəliş qələbəsi olmalıdır. Bu çox, bu mən deyim ki, çox vacib bir mərhələdir. Əlbəttə. Ki, əlbəttə. Yəni o dağıdılmış yerlər, 30 il ərzində baxımsız qalmış yerlər yenidən həmin yerlərə həyat qayıdır. İndi yeni formalar var, yeni inşaatda vaxt, 30 il bundan qabaq o texnikaya baxın, bugünkü texnikaya baxın. Tamam, başqa bir imkanlar da var, gözəl imkanlar da var. Sadəcə bir hər kəs, hər bir Azərbaycanlı bu fondda iştirak eləməlidir və fəal iştirak eləməlidir və bilməlidir bu fond necə işləyir. Bu da maddi formada biz hesabatla çıxış etməliyik. Hər bir, bilmirəm, hər bir ay mı? O, biz hələ yığışmamışıq. Hələ müşahidə şurası yığılmıyordun. Hələ yox. Bak, orada müzakirə eləyiksə, bugün saat 3-də bizdə o onlayla görüş olacaq və orada həmin şura üzvləri var. Bəli, bəli, birinci iclas olacaq və orada biz müzakirə eləyəcəyik. Fərhad müəllim, təşəkkür edirik. Belə zəruri məlumatları tamaşaçılarımızla bölüşdüyünüz üçün və ən əsas Fərhad Bədəybəyli olaraq, Qarabağlı olaraq mövqeyinizi həmişə olduğu kimi açıqladığınız üçün minnətdarıq sizə və əlbəttə ki, bu şuradakı fəaliyyətinizə uğurlar diləyirik. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik. Qeyd edək ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq fərmanı ilə Qarabağ Dirçəliş Fondu yaradılıb və fondun müşahidə şurası ölkənin ictimai, siyasi və mədəni həyatında mühüm fəaliyyəti ilə seçilən 9 üzvdən ibarətdir və biz hazırda həmin üzvlərdən biri Azərbaycan Respublikasının xalq artisti Bakı Musiqi Akademiyasının rektoru Fərhad Bədəlvəli ilə söhbətləşdik. Salamat qalın, Qarabağ Azərbaycandır.